Azərbaycan Respublikasında koronavirus infeksiyasına 515 yeni yoluxma faktı qeydə alınıb. 201 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında Operativ qərargahdan Oxu 24-ə verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 237775 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 230116 nəfər müalicə olunaraq sağalıb, 3257 nəfər vəfat edib. Aktiv xəstə sayı 4402 nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma azalan qrafikada davam edir. Bakıda və Abşeron yarımadasında martın 12-si səhərdən 13-ü səhərədək şimal-qərb küləninə səcəyi 15-20-21-23-28 metr/saniyə. Gündüz yarımadanın bəzi yerlərində ara-vir 30-33 metr/saniyədək güclənəcəyi, martın 11-ində ara-vir yağış yağacağı, 12-də gündüz yağışın sulu qara-qara keçəcəyi bəzi yerlərdə intensiv olacağı gözlənir. Milli Hidrometeorologiya Xidmətindən BIG aza verilən məlumata görə, martın 12-sində günün ikinci yarısında çoxun olacağı ehtimalı var. Abanın temperaturu ötən günlərlə müqayisədə 3-5 dərəcə enəcək, martın 12-sindən 13-ünə keçən gecə 0 dərəcə olacaq. Martın 11-i gündüz Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq 13-ü səhərədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, ara-vir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, ay-ayrı yerlərdə intensiv olacağı gözlənir. Gər külək əsəcək 15-20 m/s, martın 12-sində ara-bir 23-28 m/s, ayrı-ayrı yerlərdə ara-bir 30-33 m/s-də küləklənəcək. Avanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcəyinə çək. Əsasən dağlıq və dağətəy rayonlarda yolların buz bağlama ehtimalı var.